Salam dəyərlən vətənlər, salam Azərbaycan xalqı. Təcili bir məlumatı sizlərlə bölüşmək istəyirəm belə ki. Aldığımız məlumata görə dünən Goranboy ərazisində belə deyək, tam dəqiq deməyək, iki postumuzu ermənilər tərəfdən iki postumuz ələ keçirilib və 11 əskərimizin başı kəsilib. 11 əskərimizin başı kəsilib. Dünən eşitdim bu məlumatı gecə. 15 deyilmişdi, dəqiqləşdirdik ki, artıq 11-di. Hələ də yəni ki, nəyin necə olduğu, nətər olduğunu bilirsiniz nətər. Bu zarafat gəlməsin sizə. Bir balaca işin içinə girdim və bəzi yerlərdən, qaynaqlardan, etibar elədiyim insanlardan, blogerlərimizdən aldığım daji məlumatlar bu yerə gətirib çıxardır ki, dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı, Mehriban Əliyeva Rusiya tərəfdən dəstək alıb və Rus hərbiçilərinin əli ilə Goranboyda 11 əskərimizin başını kəsdiribdi. Və Rus hərbiçilər həmin iki postu alıb ermənilərə təhvil vermişdir. Bugün səhər-səhər bir video paylaşdım. Yəqin ki, hər biriniz gördünüz. Baxın, mənim dediyim süni müharibə artıq başlayır. Ölkədə süni müharibə başlanacaq Mehriban Əliyeva. Dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı, ey valideynlər, ey analar, ey atalar, hər birinizdən artıq dərəcədə xahiş edirəm, uymayın bu məsələlərə. Süni müharibə başlanacaqdır. Bu formada və bundan da daha artıq oyunlar oynayacaqdır Mehriban Əliyeva. Yüzlərlə, minlərlə, on minlərlə əskər və zabitlərimiz şəhid olacaq. İkinci videoda hamısını açıqlayacağım. Amma bu təcili məlumatı bölüşüb paylaşmaq istədim ki, Goranboyda hərbi iki postumuz ələ keçirilib və 11 əskərimiz Mehriban Əliyevanın göstərişi ilə ruslar tərəfindən 11 əskərimizin başı kəsilib, şəhid olublar. Bunları kim eləyir? Mehriban Əliyev eləyir. Və bütün valideynlərə təkrar edirəm, çox ehtiyatlı olun. Çox ehtiyatlı olun, süni formada, bu formada müharibəni yaradacaq. İnsanlarımızı, əskər və zabitlərimizi öldürüb, qırdırıb, şəhid edib sonda isə özü gəlib prezident olacaq. Bunu heç kəs unutmasın. Proses budur, siyasi addımı budur Mehriban Əliyevanın. Kanala abunə olun, cənablar, sağ olun.